مخصوص لوکیشن عکاسات آله ده توخ شو زد توخ برو دبله بویی چی با آله گز آلا بلزه معرف ایلیم رنزون خاصا بیر محیطه با جورن جلن İki görürsünüz, 18 yıl bundan qabaq mənlə ibtidayda həm klas idi. Tazalıqda mütəvəccüh olmuşam ki, bir dənə xasa restoranmırıq. Çox xasa itemi ki, gözümə batıb bulardı. Nə mənədir o? Bu Renzo Burgerdir. Burger dəssazı var, filəsi var, hotdogu var, sosopiyasası var, jambonu var. O qəddə qormel attı ki, hiç durmurdu bir Renzo. Baba, əslən, bu tavuk var, sosopiyasıdır, dəssazdır. Ali Salman, bunu bilirəm. Bu chorizo bejirdi, düzdür? Özüdür. Bunun chorizosu var. Burger dəssazı var, bir də sosey barbekü. Bilirsən, mənim nöqtə zəifim rospifdir. Rospif özü də istiramboli. Bax, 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 bax. Gündən hara geyirəm rejimi qəzəl adama. Bu filə də məxsus Salman kimi bədənsazlar üçündür. Qarnışı da ciyahan və səbzicat. Düzdür. Envay itemi suxarlar da vardı. Deyim, bu da pizza zəbanımızdır ki, heç şeydə tapanmasın bu. Pizza çanodur, sos dəssazdır. Soslar hamısı dəssaz, özü də xarici roğan zeytun. O da Sezar Radır ki, həm qrili var, həm suxarısı. Bu pizza çarı təsidir. Bəli, buyur. İsteykidir. Çikindir, peperonudur, məğzi fiilədir. Bəh, bir belə qəzanın içində rospifi mən gələk buram da. Bəh, söyürəm rospifi. Ya Salman töhtad eliyibdir. Bir əftiyəcan, bu postu görən dəqiqədən bir əftiyəcan. Hər kim gələ və bizim adımızı verə, kolli menudan 20 dərsətdə təxif ala bilər. O qən qəzaları ilə hal elədim Renzo, yeməli idi. Əlbəttə, çünki dostumdur da, təsiri vardır ki, gərək gələsiz, sağ bura. Adres? Renzo'nun da adresi Şəhnazdan Çönüsüz Barınavıya, 50 metr gəmsiz restoranı Renzo.